Xəzər rayon mərkəzləşdirilmiş kitabxana sistemi yeni layihə başlayır. Layihə müharibə mövzusunu əhatə edən kitablardan ibarətdir. İlk olaraq Çingiz Aytmatovun Ana Tarla əsəri ilə estafeti başlamaq istəyirəm. İkinci Dünya Müharibəsi dövründə ön cəbhədə ağır fiziki itkilər arxa cəbhədə qalanların mənəvi psixoloji sarsıntısına səbəb olurdu. Kəndlərin aclıq, yoxsulluqla mübarizəsi, onların taleyinə düşən sınaqlar 20-ci yüzyılın 50-ci illər ədəbiyyatında görkəmli qırğız yazıçısı Çingiz Aytmatovun yaradıcılığında da əks olmuşdur. Çingiz Aytmatov əsərlərində şəxsiyyət psixologizminə, qəhrəmanın daxili dünyasına dərin nüfuz etməyə dəfələrlə müraciət etmiş yazıçılar sırasındadır. Bu səbəbdən yazıçının Ana Tarla povesti, digər povestləri kimi reallıqların təsviri gücü ilə böyük oxucu marağına səbəb olmuşdur. İnsanlıq və xeyirxahlığın vacib dəyərlər kimi təqdim olunması, ədəbi həyatın mövcudluğuna inam yazıçının çatdırmaq istədiyi əsas məsələlərdəndir. Povestdəki hadisələr 3 dövrə əhatə edir. Müharibədən əvvəlki dövr, müharibə dövrü və müharibədən sonraki dövr. Yüksək insani keyfiyyətlərə malik, müdrik zəhmətkeş ana Tolqonay, ahıl yaşlarında torpaqla, tarlayla söhbət edir. Torpaq, əmək və onun ailəsi əsas sevinç mənbəyi idi. Lakin müharibə burulğanı və qəddar faşizm onun bütün sevinclərinə son qoyur. Tolqonay ana başına gələn faciələrin öhdəsindən necə gəlir, necə çıxış yolu tapır, bunların hamısı barədə povest oxuyunca öyrənəcəksiniz. Əsərin ən gözəl hissəsi mənə görə Tolqonayın ana tarla ilə, ana torpağı ilə həmən o monolog səhnəsidir. Həmin səhnəni sizlər üçün səsləndirirəm. Ana torpaq. Subanqulla Qasım kimi adamlar öləndə niyə dağlar uçmur? Niyə göllər daşmır? Onların hər ikisi də ata da, oğul da böyük dağıçılar idi. Dünya əbədi olaraq belə adamların çiyinləyədir. Onlar onu yedirir, içirir, onu müharibədə qoruyurlar. Onlar hamıdan qabaq döyüşçü olurlar. Əgər müharibə olmasaydı, Zubakulla Qasım hələ nə qədər işlər görərdilər. Onlar öz əməklərinin bəhrəsi ilə nə qədər adama fayda edərdilər, nə qədər sahələrdə əkin əkərdilər, nə qədər taxıl döyərdilər, özəl də əvəzəndə başqalarının əməyindən xeyirlənərək həyatda nə qədər fərəh görərdilər. Dillən, ana torpaq, düzünü de, insanlar müharibəsiz yaşaya bilərlər mi? Sən çətin uzağı verdin, Tolqonay. Xalqlar olub ki, müharibələrdə izi tozu itib, şəhərlər olub ki, oddan yandırılıb, qumun altında qalıb, əsrlər olub ki, mən insan izi görməyin həsrətini çəkmişəm. Halbuki insanlar hər dəfə müharibəyə başlayanda mən onlara demişəm, dayanın, dayanın, qan tökməyin. Mən indi də təkrar edirəm, ey dalğaların, dənizlərin arxasında olan insanlar, ey işıqlı dünyada yaşayan insanlar, sizə nə lazımdır? Torpaq? Alın, mən torpağam, mən sizin hamınız üçün eyniyəm, sizin hamınız da mənim üçün eynisiz. Mənə sizin danışıqlarınız lazım deyil, mənə sizin dostluğunuz, əməyiniz lazımdır. Şuma bir dən atın, mən səvəsində 100 dən verərəm. Yerə bir ting bastırın, mən sizə çinar bəsləyim. Bağ salın, mən sizə meyvə verim. Mal qara saxlayın, mən ot olum. Evlər tikin, mən divar olum. Törəyib artın, mən sizin hamınız üçün gözəl bir məskən olum. Mənim uçub ucağım yoxdur, mənim sərhədim yoxdur. Mən dərin və ucayam, mən sizin hamınız üçün bəs edərəm. Sən isə Tolqonay. Soruşursan ki, insanlar müharibəsiz yaşaya bilərlərmi? Bu məndən asılı deyil. Sizdən, insanlardan asılıdır. Sizin iradənizdən və zəkanızdan asılıdır. Fikirləşəndə görürsən ki, əziz torpaq, sənin ən yaxşı zəhmətkeşlərini, ən yaxşı ustalarını müharibələr öldürüb. Mən isə bununla razı deyiləm, əsla razı deyiləm. İnsanlar müharibənin qabağını ala bilər və almalıdırlar. Sən isə Tolqonay, elə zənn edirsən ki, mən müharibədən əzab çəkmirəm. Yox, mən də əzab çəkirəm.
Mən kəndli əlləri üçün çox darıxıram. Mən övladlarım üçün, taxılçılar üçün daim yas tuturam. Suvan kulum, Qasımım, Caynağım və bütün həlak olmuş əskərlərin məndə də yeri görünür. Məni əkməyəndə, zəmi biçilməmiş qalanda, taxıl döyülməyəndə mən onları səsləyirəm axı. Səsləyirəm. Siz hardasınız? Mənim əkinçilərim, hardasınız mənim səpinçilərim, durun, durun mənim övladlarım, taxılçılar, gəlin, gəlin mənə kömək edin, nəfəsim kəsilir, ölürəm. Əgər o zaman Suvankul əlində kətmən gəlsə, Qasım kombaynı sürüb gətirsə, cana qazalağını qoşub gəlsəydi, çox yaxşı olardı. Ancaq onlar səsimə səs vermir. Sağ ol, torpaq. Bunun üçün sağ ol. Deməli, sən də onlar üçün mənim kimi xiffət edirsən. Sən də mənim kimi onlar üçün ağlayırsan. Sağ ol, torpaq. Sağ ol.